Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrefil enbiyai vel mursalin Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ve men tebi'ahum bi ihsanin ila yevmiddin əmmə ba'd. Deməli, qardaşlar, Uca Allahın müvəffəqiyyəti ilə Umdatul Əhkəm kitabının şərhini oxumağa davam edirik. Biz namaz bölümündəyik və 3-cü hədisə çatmışıq. Əl-hədithü thəlis, 3-cü hədis. An Cabir ibn Abdullah radiyallahu anhuma qal. Cabir ibn Abdullah radiyallahu anhuma deyir ki, Kânən Nəbiyyü sallallahu aleyhi və səlləm yusalliyyəz-zuhra bil-həcira. Peyğəmbər sallallahu aleyhi və səlləm zöhrü günəş zeniti keçəndən sonra o ızmar vaxtında qılardı. Vəl-asra vəş-şəmsu nəqiyyə. Əsri isə günəş parlaq olan vaxtı qılardı. Yəni günəş ağ işıq saçan vaxtı. Vəl-məğribə izə vəcəbət. Məğribi isə günəş batanda qılardı. Vəl-işəə əhyənən və əhyənən izə rəahum ictəmə'u əccələ və izə rəahum əbta'u əxxar. İşanı isə bəzən onlar, yəni sahabələr toplandığı zaman, artıq hamısı gəldiyi zaman tezləşdirib qılardı və görəndə ki, onlar ləngiyirlər, gecikirlər, bu zaman gecikdirərdi. وَالصُّبْحَ كَانَ النَّبِيُّ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمْ يُصَلِّيهَا بِغَلَسٍ. Sübhü isə, fəcr namazını isə Peyğəmbər sallallahu aleyhi və səlləm alaqaranlıq olanda qılardı. Alaqaranlıq. İmam Buxari rahimehullah rivayet edib 560-cı hədisdir və İmam Muslim rahimehullah rivayet edib 646-cı hədis. Deməli, burada bu hədisdən görülən odur ki, zöhr namazını ilk vaxtında qılmaq müstəhəbdir. Yəni, günəş zenitə çatdı. Zeniti keçəndən sonra o ilk vaxtında zöhr namazını qılmaq müstəhəbdir. Ancaq şiddətli isti olarsa istisna. Şiddətli isti olarsa istisna və bu zaman biraz havanın sərinləməsini, yəni gözləmək, əslində, yəni indi burada sərinləmək dedi, yəni burada sərinlikdən bir əsərləmət yoxdur, onsuz da yenə də isti olur. Sadəcə, yəni həmən o şiddətli istinin aradan qalxması. Yəni o günün qızmar vaxtı var, bir var, günəş zenitdən təzə keçib də, lap təpədədir, yandırır. Əgər belədirsə, çox şiddətlidirsə isti, biraz günəşin keçməsini gözləyirsən və bu da müstəhəbdir ki, hətta hava biraz yüngülləşsin. Buna da dəlil Peyğəmbər sallallahu aleyhi və səlləmin bu hədisidir. Buyurur ki, sallallahu aleyhi və səlləm, İzə iştəddəl hər, əgər isti güclənərsə, şiddətli olarsa, fəəbridu anis-salə. Namazı biraz yubadın sərin vaxta. Yəni, biraz o günəşin istiliyi gedən vaxta. Fə innə şiddətəl hərri min feyhi cəhənnəm. Həqiqətən, həmən o istinin ən şiddətli vaxtı cəhənnəmin istisindəndir, cəhənnəmin püskürməsindəndir. Zöhr vaxtının, yəni müddətinə gəldikdə isə, bu zenitdən keçəndən sonra hər bir şeyin öz mislində kölgəsi düşənə qədərdir. Yəni, günəş zenitə gəldi, sonra zeniti keçdi və əşyaların kölgələri başlayır getdikcə uzanmağa, artmağa. O vaxt ki, gəldi, hər bir əşyanın öz hündürlüyü qədər kölgəsi oldu, bu zaman zöhr namazı çıxır, əsr namazı girir. Və həmçinin bu hədisdən, yəni əsr namazının da vaxtında qılmağın, tezləşdirməyin, yəni müstəhəb olması görsənir. Çünki Peyğəmbər sallallahu aleyhi ve səlləm əsr namazını da o günəşin ağ işıq saçan vaxtı, parlaq vaxtında qılardı. Və əsrin də vaxtı bir rəyə görə əsr namazının vaxtı zöhr namazı çıxandan hər şeyin kölgəsinin 2 mislinə çatana qədərdir. Amma səhih olan odur ki, artıq günəş saralana qədər. O ki, günəş artıq batır, onda saralır,
səhih olan odur ki, əsrin vaxtı ora qədər davam eləyir. Amma bəziləri deyiblər ki, əsrin vaxtı əşyanın kölgəsinin 2 mislində olan qədərdir. Hansı ki, hənəfilər hələ əsr namazına hələ o vaxt başlayırlar. Yəni, bu da bilsən nə vaxt? Yəni, hələ məğribə neçə saat var? Yəni, bu yəni racih görüş deyil də. Racih olan, doğru olan görüş odur ki, şeyx də onu deyir ki, səhih olan odur ki, günəş batana yaxın, o vaxt ki, saralır, o vaxta qədər əsr namazının vaxtı davam eləyir. Məğrib də həmən vaxt girir də. Yəni. Məğrib də biraz sonra da elə bir ki, məğrib artıq günəş batır, orada bir kəraha vaxtı var da, elə bir ki, ikrah vaxtı var. Hansısa edir, əsr namazı da sənə əgər ora çatdırır, o vaxt qılsan, o da ikrah vaxtına düşür. Artıq günəş sarala gedir. Amma məğribin vaxtı, o günəş tamam elə bir ki, batır, şəfəqdə yenə də hansısa bir saraltı görsənə bilər. Burada isfirar-ı şəms, günəşin saraltısıdır. Yəni günəş özü görsənir. Günəşin batmasından bir 15 dəqiqə vaxtı şeytan ki bunun zarafı. Ay sonra həmin vaxtda artıq əsr namazını qılma olmaz da. Nə vaxt qıla bilərsən? Yəni sən əgər namazı gecikdirmisənsə, gec qalmısan, yatıb qalmısan, nəsə belə o vaxt qıla bilərsən. Amma məsəl üçün dayanmışıq, biz əsr namazını cəmaət halında ora qədər saxlamamalıyıq. Ay sağ ol. Ondan qabaq qılmalısan. Sonra deyir ki, həmçinin məğribi tezləşdirmək. Məğribi tezləşdirmək var. Yəni günəş batan kimi hətta o şəfəqdə onun qızartısı itmədən məğribi qılmaq ən doğru olanıdır. Çünki deyir ki, İdə vəcəbət. Yəni günəş batan kimi məğribin vaxtıdır. Onda qılırsan. Günəş həmən o şəfəqdə özü itən kimi, onun özünün işıqları buludlarda görsənə bilər, qızartısı səmada görsənə bilər. O yox. Özü itdi, o günəşin özü görüntüsünü itdi, artsan günəşi görmürsən ki, məğrib namazının vaxtıdır. Bu hədisdə yəni gördüyümüz faydalardan biri də odur ki, yaxşıdır ki, işa namazında möminlərin halı nəzərə alınsın. Möminlərin halı, namaz qılanların halı nəzərə alınsın. Həmçinin onlara çətin olmazsa, biraz gecikdirilsin. Ən üstünü də budur. Əgər onlara çətin olmazsa. İşa namazının ilk vaxtına gəldikdə isə, yəni işa namazının girmə vaxtı şəfəqdə qırmızılığın itməsidir. Şəfəqdə qırmızılığın itməsidir. Əgər şəfəqdə qırmızılıq itdisə, artıq məğrib namazı bitdi, işa namazı başlayır. Və bəziləri deyib ki, işa namazının vaxtı gecənin son 1/3-nə kimidir, yəni sübhə kimi. Bəziləri deyiblər ki, gecənin son 1/3-nə kimidir namazın vaxtı, işa namazın, amma deyir, doğru olan odur ki, gecənin yarısına kimidir. Keçən dəfə də burada kimsə sual vermişdi vaxtda. Gecənin yarısına kimi. Gecənin yarısı da necə hesablanır? Məğrib vaxtından fəcrin girmə vaxtına qədər olan zaman ortaya. Həmçinin fəcr namazının vaxtı. Bu hədisdə o da var ki, yəni müstəhəbdir ki, fəcri o alaqaranlıq qılasan. Fəcri alaqaranlıq qılasan, o da hansı vaxtı? Gecədən gələn o zülmətlə fəcrin aydınlığı bir-birinə qarışan vaxtı. Aleykumussalam və rəhmətullah. Gələs. Keçən dəfə də soruşdu, nə fayda? Gələs. Və iğləs, əl-iğləs bil-fəcr. Yəni, gecənin qaranlığı fəcrin aydınlığı ilə qarışan vaxt. Yəni, nə tam zülmət olmur, nə də tam aydınlıq olmur. Amma bir hədis var. Bu hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Əsfiru bil-fəcr fə innehu a'zamu lil-əcr." Fəcri deyir dan ağarana qədər, yəni gecikdirin, fəcri yəni ki, dan ağaranda qılın. Bu həqiqətən əcr baxımından daha əzəmətlidir. Və bir taifə deyib ki, onlardan da Əbu Hanifə rahimehullahdır. Deyib ki, fəcri gecikdirmək, yəni günəş çıxana yaxına qədər də hətta müstəhəbdir. Və vaxtı da, fəcrin vaxtı da o vaxta kimidir ki, günəş çıxana qədər. Fəcrin vaxtı da günəş çıxana qədər davam eləyir. Fəcr doğandan günəş çıxana qədər. Və burada Peyğəmbər sallallahu əleyhi və səlləm deməsi ki, əsfiru bil fəcr, bəziləri deyib ki, bunun mənası odur ki, yəni siz hətta o səfər edə biləcəyiniz hala gələnə qədər vaxtı gecikdirin, onda qılın. Yəni aydınlıq
nisbətən aydınlıq olana kimi. Və bəziləri də deyib ki, bunun mənası odur ki, siz dəqiq yəqin olun ki, artıq fəcr daxil olub, fəcrin vaxtı daxil olub, ondan sonra qılın. Və ona görə deyir, burada bunları cəm eləmək daha yaxşıdır ki, daha öncə Ayşə radiyallahu anhənin hədisi də keçmişdi ki, onlar hətta həmən o qaranlıq vaxtı elə idi ki, Peyğəmbər s.ə.v namazı bitirən sonra deyir, hətta o alaqaranlığa görə heç kimi tanımazdı. Tanınmaz bir halda qayıdardılar. Bu da yəni ona dəlalət eləyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm fəcr namazını fəcr girən kimi qılıb. Yəni o alaqaranlıq vaxtında. Alaqaranlıq vaxtında qılıb. Çox, yəni ki, bu tərəfə gecikdirməyib. Və bugünlük bununla kifayətlənirik. Uca Allahdan dərəm bizə faydalanmadan etsin. Subhanəkəllam, bihamdik, əşhədu ən la iləhə illə ənd, əstəğfiruka və ətûbü ileyk.